Sağlamlıqdan qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyirsiniz. Xəbərlərə isə Baku City Hospitalın uroloq-androloqu Mirik Mətqiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, 050-662-69-92 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. İndi isə keçid edək xəbərlərimizə. Təbibdən yenidən maraqlı və xalqımız üçün faydalı bir layihə həyata keçirilib, birlikdə izləyək. Təbibin dəstəyi ilə şəkərli diabetdən əziyyət çəkən 5 yaşından 15 yaşına qədər uşaqlar bundan sonra Respublika Endokrinoloji Mərkəz tərəfindən davamlı qlukoza monitoring cihazı ilə təmin olunacaq. Təbibin dəstəyi ilə əldə olunan bu cihazların artıq mərkəz tərəfindən qeydiyyatda olan uşaqlara paylanılmasına başlanılıb. Övladı şəkərli diabetdən əziyyət çəkən hər bir valideyn cihaz vasitəsilə bundan sonra uşağını xəstəxanaya aparmadan, həkimə müraciət etmədən ağrısız şəkildə qandakı şəkər dəyərinə daim nəzarət edə biləcək. Qeyd edək ki, indiyə qədər diabet xəstələrinə şəkər ölçən glukometr cihazı verilirdi. Glukometr cihazı vasitəsilə qanda şəkəri ölçmək üçün gündə 4-7 dəfə uşağın barmağından qan alınaraq həyata keçirilirdi. Bu da uşaqlarda iynə fobiyası yaratdığına görə həm uşaqlarda, həm də valideynlərə çətinlik yaradırdı. Qanda davamlı glukoza monitoring sistemi vasitəsilə fizioloji olaraq da şəkərlərin amplitudasını izləmək və fəsadların qarşısını almaq mümkün olacaq. Qeyd edək ki, hər bir pasiyentə 14 gündən bir dəyişmək şərti ilə 2 cihaz verilir. Gözünə qunan milçəyi vurub öldürdü, nəticədə gözündən oldu. Hazırda bütün dünya bu Çin sakinindən danışır. Məsələ burasındadır ki, səndə mi gözünə qonan həmin bu milçəy nəcislə və digər zibilliklərdə qidalanan bir milçəymiş və onun bakteriyası gözünün içərisinə düşüb və beyni də tamamilə iflic olmasın deyə, üzünü basan yaralardan qurtarsınlar deyə tamamilə gözünü çıxarmaq məcburiyyətində qalıb həkimlər. Detalları izləyək. Gözünə qonan milçəyi öldürən kişinin gözü çıxarılıb. Həşəratı öldürəndən bir müddət sonra üzündə şişkinlik aşkar edən Çin sakini həkimə müraciət edib və ona mövsümi konyuktivit diaqnozu qoyulub. Lakin müalicədən sonra pasientin vəziyyəti daha da pisləşib və göz ətrafında xoralara əmələ gəlib. Başqa xəstəxanaya müraciət edən Çinin Guangdong vilayətinin sakini Wu ətraflı müayinə etdikdən sonra gözün bakterial infeksiyaya yoluxduğu məlum olub. Həkimlər öldürülən həşəratın adi yox, çürüyən üzvi maddələri və kanalizasiya ilə qidalanan drenaj milçəyi olduğunu güman edib. İnfeksiya beyinə keçməsin deyə görməsini tamamilə itirən Çin sakininin gözü tamamilə çıxarılıb. Bu məsələyə Baku City Hospitalın cərrah-oftalmoloqu Leyda Kazımova münasibət bildirib. Çox ciddiyə almasaq belə, göz kiçik orqan olmağına baxmayaraq çox vacib bir orqandır. Məhz gözlə 80% bu dünyanın informasiyası gözlə qəbul edirik və gözə düşə biləcək hər hansı bir yad cisim, ələxsus da bu xəbərə aid olan milçək. Milçək bilirik ki, bir çox infeksiyaların daşıyıcısıdır. Onun tərkibində olan bir çox infeksiyalar var və hal-hazırda gözə düşən bu bakterial infeksiya gözə ciddi iltihabi proses yaradıbdır. Gözün yalnız ön səthində, buynuz qişasında yaratdığı precipitatlar, xoralarda yox, gözün bütün qatlarına yansıyaraq, böyük iltihabi proses yaradaraq, sahəsi artıq gözün ön segmenti yox, gözün iç qatlarında da iltihabi proses yaradaraq daha da ciddiləşibdir və nəticə olaraq gözün çıxarılmasından, gözün xaric edilməsinə qədər ağırlaşıbdır. Bakterial infeksiyanın ilkin diaqnoz qoyulduqda bu demək deyil ki, yalnız bununla da kifayətlənir. Lazım olan müalicə tədbirləri aparılmasa və ya daha dərin müayinə olunmadıqda, daha dərin qatlarda olan infeksion prosesinin ağırlığını doğru qiymətləndirə bilmirik və buna müvafiq lazım olduğu tədbirləri apara bilmirik. Əks halda bu prosesi ilkin mərhələsində dayandırmaq olar. Amma bu proses çox şahəli və dərin gedirsə, gözün bütün qatlarını əhatə edirsə, damar qatında iltihabi prosesi artıq burada uveit, panuveit yaranırsa, görmə siniri toksik təsir edən bir infeksion proses görürüksə, əlbəttə ki, bu görməyən gözü xaric etmək lazımdır. Çünki
gözün gözdə olan qan axımı, bu əlbəttə ki, bütün beyin sisteminin qan dövranından bilavasitə bağlıdır və gözdə olan infeksion proses birbaşa göz ətrafı olan orqanlara da yansıya bilər. Həşəratları bədəninizdə öldürməyin deyə mütəxəssislər vətəndaşlara xəbərdarlıq edib. Səhiyyə tarixində bir ilkə yenidən imza atıldı. Bu dəfə isə Amerikalı alimlər tamamilə klapansız ürəklə insanı 8 saat yaşadıb və daha sonra transplantasiya əməliyyatı icra edilib. Dünyada ilk dəfə ürək çatışmazlığı olan xəstəyə klapansız süni ürək transplantasiyası həyata keçirilib. Əməliyyat Amerika Birləşmiş Ştatının Texas Ürək İnstitutunda aparılıb. Transplantasiya edilən xəstə bu cihazla 8 gün sağ qalıb və sonra ürək nəqli edilib. Yeni cihazdan müvəqqəti istifadə üçün Amerika Birləşmiş Ştatının Qida və Dərman Administrasiyasından icazə alınıb. Amerika Milli Sağlamlıq İnstitutu daha 4 xəstəyə klapansız süni ürək transplantasiyası aparılacağını və təxminən 100 min xəstənin bu cihazdan faydalanacağını bildirib. Qeyd edək ki, dünyada təxminən 26 milyon insan ürək çatışmazlığından əziyyət çəkir. Dieta sadəcə sizi arıqladıb və yaxud da daha sağlam eləmir, həm də gəncləşdirir. İnanmırsınızsa, alimlərin bu yeni tədqiqatını izləyin. Pəhriz bioloji yaşınızı dəyişə bilərmi? Tədqiqatçılar pəhrizin epigenetik yaşına təsirini müəyyən etmək üçün orta yaşlı, qara dərili və ağ dərili qadınlar üzərində araşdırma aparıb. Tədqiqatda 342 qadın iştirak edib. Onların 3 günlük pəhriz sistemi, alternativ sağlam qidalanma indeksi, alternativ aralıq pəhrizi və yeni epigenetik qidalanma indeksi ilə qiymətləndirilib. Nəticələr göstərib ki, sağlam pəhriz daha gənc epigenetik yaşın azalmasını təsir edir. Yüksək şəkər qəbulunun isə əks təsirinin göstərilməsi və epigenetik yaşının artırılması aşkar edilib. Bu nəticələr sağlam pəhrizin vacibliyini və bununla bioloji yaşın azalmasını sübut edib. Qeyd edək ki, tədqiqat JAMA Network Open-də dərc olunub. Əgər allergiyanın simptomlarından 2 və daha artığı eyni vaxtda baş verirsə, yəni qaşınma da, ürək bulanma da varsa və yaxud da həm qaşınma, həm şişmə varsa, tezliklə şok olma ehtimalınız var və bu da həyatınızı sonlandıra bilər. Ona görə allergiyanın 2 simptomu əgər hər hansı bir şəkildə biruzə veribsə, təcili həkimə getməlisiniz. Bu barədə Baku City Hospitalın allergoloqu, tibb üzrə fəlsəfə doktoru Ülkər Hümbətova danışıb. Bəzi allergiyalar öldürücüdür. Dünyada 25% insan hansısa allergiyadan əziyyət çəkir, amma sadəcə 6% bunun fərqindədir. Təəssüflər olsun ki, ağır hallar baş vermədikcə, insanlar allergiyanın o qədər də gözə çarpmayan simptomlarına diqqət yetirmir. Halbuki, bəzi allergik reaksiyalar insanın həyatını sonlandıra bilər. Bu barədə Səhiyyə televiziyasının qonağı olan allergoloq, tibb üzrə fəlsəfə doktoru Ülkər Hümbətova danışıb. Ümumiyyətlə, qida allergiyası, anafilaksiya deyirik siz ölümcül reaksiya dediyiniz halın elmi adı anafilaksiyadır. Biri var ki, hər hansı bir qidanı yiyəndə xəstənin dərisi səpsin. Biri də var ki, artıq bir neçə sistem prosesdə iştirak eləsin. Yəni, həm xəstə səpib, həm boğulur, həm qarnı gedir, həm təzyiqi düşüb. Bu hal artıq anafilaksiyadır. İkicə sistemi bir arada görürüksə, yəni xəstə səpib, yanında da başladı asqırmağa və yaxud boğulmağa və yaxud da ki, qarnı getməyə, biz başa düşəcəyik ki, bu bir ölümcül anafilaksiyadır. İş buradadır ki, bu xəstələr, bəlkə mən dediyim bu hal biraz yüngül seyr eləyə bilər, amma valideynlər, xəstələr, böyüklər də diqqətli olsun. Hər hansı bir dərman qəbul eləsə və yaxud da ki, hər hansı bir qida qəbul eləsə, xüsusən qida və dərman bunun ən böyük səbəbləridir, o zaman hətta ola bilər ki, dəqiqələr içərisində, amma ola bilər ki, 2 saat içərisində xəstədə ən azı 2 simptomun bir arada görə bilirik. Məsəl üçün, xəstə səpib, 85-90% hallarda bu hal səpki ilə müşahidə olunur. Amma yanında da xəstə başladı xışıldamağa, boğulmağa, dalbadal asqırmağa və yaxud da ki, başladı qarnı getməyə, qusmağa.
bu hal paralel olaraq səpki ilə görürsünüzsə, bilin ki, bu bir təhlükəli reaksiyadır. Ola bilir ki, xəstə bir neçə dəqiqə içərisində bədən öz bütün gücünü, qüvvəsini topladı. Biz buna kompensator mexanizmlər deyirik. Xəstəni biraz rahatlaşdırdı. Amma mütləq həkimə müraciət eləmək lazımdır bu hallarda. Həkim həmçinin həyatı sonlandıracaq qədər təhlükəli allergiyalardan əziyyət çəkən şəxslərin mütləq həkim müayinəsindən keçməyi və evdə otoinjektorlar saxlamağı məsləhət görüb. Hər hansı bir məhsula və ya nəsnəyə allergiyanız olub-olmadığını isə Baku City Hospitalda allergoloq Ülkər Hümbətovanın qəbulunda yoxlaya bilərsiniz. Əlaqə nömrəsi 050 520 0303. Miqrenin bəzi növləri var ki, genetikdir və nəsildən nəslə ötürülür. Miqren baş ağrılarıdır və bu xəstəlikdən kifayət qədər çox adam əziyyət çəkir. Bu barədə isə nevroloq danışıb, baxaq görək, o bizə nələr izah edib. Miqren xəstəliyi diaqnozunda artım müşahidə olunur. Bu, dünyada ən çox yayılan üçüncü xəstəlikdir və hər 7 nəfərdən birində rast gəlinir. STV Xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq refleksoterapevti Ülviyə Səlimova miqrenin genetik keçən növü haqqında danışıb. Hemiparejik miqrenlərdə baş ağrısından əvvəl xəstələrdə görmədə pozulmalar, fotopsiya dediyimiz işıq sayrışmaları ilə yanaşı, əldə, ayaqda, bir tərəflə güçsüzlük, qarışqa gəzmə hissiyatı, keymə, hətta bəzi xəstələrdə nitqin pozulması, danışığın pozulması kimi insult xəstələrində olan simptomlara oxşar simptomlar meydana gəlir. Və bu simptomlar mütləq baş ağrısından ya əvvəl meydana çıxır, ya da baş ağrısı ilə yanaşı olur. Xəstəlik bir neçə dəqiqədən bir neçə saata, hətta günlərlə davam eləyə bilər. Bu, təbii ki, xəstələri təşvişə salan bir miqren növüdür, çünki çox ciddi simptomlar müşahidə olunur və xəstələr insult olacaqlarından qorxurlar. Yəni, bu insultdur mu məndə olan? Yəni, bu bir iflic xəstəliyi demir keçirdiyim. Ona görə həkimə müraciət edirlər. Düzgün diaqnostik kriteriyalara əsaslanaraq, lazım olarsa, xəstədən anamnez toplanılır, xəstəliyin necə başlanması mütləq soruşulur. Çünki bu genetik keçən bir miqren növü olduğu üçün əsas etibarilə kiçik yaşlardan tutma şəklində müşahidə olunur. Həkim xəstəliyin müəyyən olunma prosesində izah edib. Əgər dəqiqləşdirmək lazım olarsa, yəni ciddi xəstəliklərdən, beyin damar xəstəliklərini inkar etmək kimi bir ciddiyyətimiz yaranarsa, bu zaman xəstədə MRT müayinələri, kompüter tomografiya müayinəsi və digər dəqiqləşdirmək üçün laborator, instrumental müayinələr aparılır. Xəstəlik demək olar ki, dəqiqləşdirmək üçün genetik analizlər aparıla bilər. Çünki ailə fərdlərində birində, ikisində varsa, digərlərində də olma ehtimalı varmı, yoxmu? Bunun üçün mütləq genetik analiz verilir ki, bu dediyim kimi iki növdə olur xəstəlik. Bir sporadik forma, bir də ki, ailəsəl forması var ki, ailəsəl formasında əgər ailə fərdlərinin birində, ikisində varsa, digərlərində də olması müşahidə oluna bilər. Sporadik isə ola bilər ki, heç kimdə yoxdur, yalnız bir ailə fərdinin birində var. Bunu biz yalnız genetik testlə müşahidə altına alıb genetik testlə dəqiqləşdirə bilərik. Sonda nevroloq uşaqları erkən yaşından həkim müayinəsindən keçirməyi valideynlərə məsləhət görüb. Erkən yaşda müalicə gələcəkdə ağırlaşan fəsadların qarşısını alır deyə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq refleksoterapevti Ülviyə Səlimova bildirib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha maraqlı və faydalı tibb xəbərləri əldə edə bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.